Onun hakkında romanlar yazılıp, onun şanına şiirler koşulup, onu vəsfedən nəğmələr oxunub. Bu ad milli tariximizin parlaq qəhrəmanları sırasında əbədi bir yer qazanıb. Dünən onu yaxşı tanıyırdıq. Çünki 40-50 il əvvəl gəncliyi, uşaqlığı Səttarxanın həyatda olduğu, bu adın canlı əfsanə kimi dillərdə dolaşdığı çağlara təsadüf eləmiş ağsaqqallardan sağ olanlar az deyildi. Və elə bil ki, Səttarxan özü də bizə məsafəcə lap yaxın idi. Məmməd Səid Ordubadinin Dumanlı Təbrizini, Pənahi Makulunun Səttarxanını 1950-60-cı illərdə çox azərbaycanlı oxumuşdu. Hətta Ordubadinin o məşhur romanı məktəblərdə tədris də edilirdi. Demək, Məşrutə Hərəkatı, Səttarxan və onun mücahidlərinin qəhrəmanlıqları barədə təfərrüatlar insanlarımızın çoxuna bəlli idi. Lakin 10 illər ötüşüb. Çoxdandır nə Dumanlı Təbriz, nə Səttarxan romanları nəşr edilir. Nəsillər də dəyişib, dünya başqalaşıb, siyasətlər tamam ayrı rəngə girib. Və indi dünənlə müqayisədə bizdə, burada, Şimalı Azərbaycanda Səttarxanı bilənlərin, tanıyanların, onun ömrünə, mübarizələrinə bələd olanların sayı barmaqla sayılacaq qədər azdır. Orada, Cənubi Azərbaycanda isə vəziyyət biraz başqadır. Hər halda Təbriz həmin Təbrizdir. 2016-cı ilin mayında Təbrizdə idim. Mənə nişan verirdilər məşrutə zamanı ilə bağlı məskənləri. Səttarxanın məhəlləsini, yaşamış olduğu evi göstərirdilər. Danışırdılar, görürdüm ki, Səttarxanlı xatirələr, deməli onun adı da, surəti də hələ dipdiridir. Orada, Təbrizdə, cənublu insanların hafizəsində bu surət nə müddətəcən belə aydın görümlü qalacaq. Axı orada da vaxt keçir, axı orada da nəsillər dəyişir, mühit də orada başqalaşır. Ötən ilin mayında orada, Təbrizdə, hələ kimlərinsə yaddaşında qalan və dilində səslənən bayatları eşidirdim. O bayatları ki, misralarında Səttarxan var. Xalq indi də yeri gələndə düşmənini Səttarxanla hədələyir. Təbrizin sinəsinə, gün düşdü sinəsinə, Səttar gülləsi dəysin düşmənin sinəsinə. Təbrizin qalası var, dağlarda lalası var, Koroğlusu Babəki Səttarxan balası var. Təbriz düzən yerdədir, Səttar gəzən yerdədir, ayrılığa, həsrətə, dərdə dözən yerdədir. Təbriz bir daş qazandı ki, gec qızar, gec soyuyar. Cəsur babalar bu sözü Təbriz haqqında demişdilər. Əslində, bu haq kəlmələr elə bütöv millətə, bütöv Azərbaycana da aiddir. Millətimizin, yurdumuzun istiqlal eşqi heç zaman soyumasın. Amin. Azərbaycan, bəs bir fərq.
eşki mektebinde can vermeyi öğrenmişiz. Ustadımız deyip geçtik vətənsiz can Azərbaycan. Azadlıqdır bizə mənə, sənə dərman Azərbaycan. Dur ayağa ya azad ol, ya tamam yana Azərbaycan. Azadlıqdır.